Sahil evinde akşam. Birden söndü ışıklar. Yer battı karanlığa. Denizden mavi zolak düştü zulmet otağa. Belki pozmuyum diye dünyanın ahengini. Ümmanlar geceler de saklayır öz rengini. Karanlığa süzülen ince ilahi nurdu. Herden kara gözlere parlak dalga konurdu. Göz kırpanda elə bil çaxırdı ani şimşek. Zərif bir ses dinirdi, o hayaldı ya gerçek. Bir gözelle üzbəüz söhbət gedir səmimi. Aramızda karanlık keçilmez yarğan kimi. Bəzən qırıq misralar isidir qəlbimizi. Sözlər qovuşursa da, zülmət ayırır bizi. Saatlar uzanırdı, bayırda külək, yağış. Qaranlığın söhbəti nə işıqlı olarmış. Gəldi mi mehribanlıq, bəlkə gedir qaranlıq. Zülmət birdən çəkildi, kibrit çöpü məşəldi. Biz idik ışık veren göğe, torpağa indi. Hazırdık yeryüzüne, şefek saçmağa indi. Enirdik pillelerden, ehmal ehmal aramla. Bir el tutup elimden bakire ehtiramla. Bu mene dayak olan ürekdi mi, eldi mi? Göydən inib geldi mi? Həsrətdi hərarete, axı haçandı ürek. Yaxşı ki söndü ışık, yaxşı ki yandı ürək.